Demək ki, Rusiya prezidenti Vladimir Putin xalqa video müraciət etdi dünən gecə və dedi ki, Rusiyaya qarşı silah tətbiq edən ölkələrin hərbi obyektlərinə zərbə endirmək hüququmuz var. Bu, əslində, həm də anonsuydu. Eyni zamanda Ukraynaya ilk dəfə bu raketlə zərbə endirildi deyə Putin açıqlama verdi. Yəni, etdiyi hərəkətləri bir-bir əslində xalqa müraciət adı ilə bütün dünya ilə paylaşdı və bundan sonra da bu hücumların intensivləşəcəyinin anonsunu verdi. Putin dedi ki, Rusiya Cənub Maşın Qayırma Zavoduna, yəni Yujmaşa zərbə endirib, bu Dnepr'da yerləşən raket və kosmik texnologiya istehsalı üzrə böyük bir Ukrayna müəssisəsidir. O bildirib ki, zərbə Oreshnik ballistik raketləri ilə endirilib, deyir, Oreshnik raketləri hədəflərə saniyədə 2,5-3 kilometr sürətlə hücum edir. Bu raket sisteminin döyüş sınaqları isə NATO ölkələrinin aqressiv hərəkətlərinə cavab olaraq həyata keçirilir. Düşmənin mövcud raketdən müdafiə sistemləri onların önünü kəsə bilmir. Qeyd eləyək ki, Rusiyanın Dnepr qitələr arası ballistik raketlə zərbə endirdiyi açıqlanmışdı. Bu, 24 fevral 2022-ci ildən bəri, yəni müharibənin ilk günündən bəri Rusiyanın bu tip raketlə ilk zərbəsidir, dəyərli izləyicilər. Bu arada isə Rusiya bir maraqlı məqam var, mən bunu mütləq sizinlə bölüşməliyəm, çünki burada bir sual işarəsi var. Rusiya bu anons verdiyi və dediyi Oreshniklə bağlı Amerikaya 30 dəqiqə öncə xəbərdarlıq edib, Kremlin sözçüsü Dmitri Peskov deyir ki, biz qəfil atmadıq bu addımı, öncə Amerikaya xəbər verdik, 30 dəqiqə sonra isə proses başladı. Rusiya nüvə riskinin azaldılması üzrə Rusiya Milli Mərkəzi vasitəsilə Amerikaya Oreshnik ballistik raketinin buraxılması ilə bağlı öncədən xəbərdarlıq edib. O bildirib ki, xəbərdarlıq buraxılışından 30 dəqiqə əvvəl avtomatik rejimdə göndərilib və Rusiya tərəfi isə Amerikaya Oreshnikin buraxılması barədə razılaşmalara və qitələr arası ballistik raketlərin buraxılması barədə məlumatlandırma rejiminə uyğun olaraq məlumat verməyib. Çünki Oreshnik qitələr arası strateji raket deyil, bu orta mənzilli silahdır. Yəni, xəbərdarlığın edildiyi ilə bağlı bütün hallarda informasiya verilib, önəmli bir məqamdır.